Salamünaleyküm. Bu Zabrat bir qəsəbəsinin sakini Atakişev Hidayətdir. Bu insana belə zulm verərlər. 50 dəfə də zəng eləmişəm. Bu mətbəxdə belə su olar, kanalizasiya suyu olar. Bura baxın, bu paltaryan gör nə dərinlikdə süpürgə batır. Soyuducu suyun içində batıb yanıb. Paltaryan yanıb. Bu nədir? Bu heç yanıb burada suyun içində. Suya baxın burada. Bu bir belə su olar. Bir dənə yağış yağıb cəmi. Mənim sözüm ambusmanadır. Bizim ambusmanımız var. O hara baxır? Bunu 50 dəfə zəng eliblər. Bunu da ambusmana göndərək. Gör bizim icra hakimiyyəti, bizim kənd soveti hara baxır? Bura bax. Bu da ev. Evin içinə bax. Bax, bu da ev. Bu şkaflar hamısı suyun altında. Nə qədər zəng eləmişik, heç fikir verən də yoxdur. Baxın, bura bax. Bura devam bütün suyun içindədir. Belə şey olar. İnsana belə zulm verərlər. Hamınız oturmuşsunuz, 3000, 5000 maaş alırsınız. Yazıq fəhliyə 200 manat pul verirsiniz pensiya. Bax, bu da onun pensiyada yaşadığı. İndi görün, bunu da mən prezidentə də göndərim, ambusmana da göndərim. Görüm nə olacaq. Heç olmaz, onlar da əgər eləməsələr, bu dünyadan, bu dövlətdən qaçmaq lazımdır. Belə şey olur, baxın.